INY Unboxing-ə xoş gəlmisiniz. Bu videoda sizə tətbiqdən necə istifadə edəcəyinizi, qutu açmaqdan dostları dəvət etməyə, balans artırmaqdan çıxarışa qədər addım-addım göstərəcəyik. Addımları izləsəniz, hər şeyin nə qədər sadə olduğunu görəcəksiniz. Ana səhifə. Tətbiqə daxil olduqda ana səhifənin yuxarısında qutu açılışı, bonuslarınızı və komissiyanızı görə bilərsiniz. Aşağı hissədə tez-tez verilən suallar yerləşir. Bundan sonra isə müxtəlif qutular göstərilir. Ehtiyacınıza uyğun istənilən qutunu seçib davam edə bilərsiniz. Qutu bölməsi. Seçdiyiniz qutuya daxil olduqda həmin qutuda iştirak edən bütün mükafatları görə bilirsiniz. Aşağıdakı məhsulu seç düyməsinə toxunaraq təqdim olunan məhsullar arasından istədiyinizi seçirsiniz. Seçimi tamamladıktan sonra qutunu aç düyməsini basırsınız. Sistem sizə bir reklam göstərəcək və reklam tam izlənildikdən sonra bu qutu üzrə mükafat və ya reklam subsidiyası əldə etmək imkanı yaranacaq. Mağaza. Mağaza bölməsində platforma ilə əməkdaşlıq edən təchizatçıların təqdim etdiyi məhsulları görə bilərsiniz. İstəsəniz məhsula toxunaraq birbaşa satıcı linkinə keçib həmin məhsulu ala bilərsiniz. Mənim qutularım. Aldığınız bütün qutular mənim qutularım bölməsində toplanır. Hər qutu gündə bir dəfə açıla bilər. Qutunun müddəti bitibsə, istədiyiniz zaman buradan yeniləyə bilərsiniz. Qazandığınız bütün mükafatlar avtomatik olaraq hesabınıza əlavə olunur. Komissiya. Komissiya bölməsində komanda üzvlərinizin sayını və komandanın ümumi istehlakını görə bilərsiniz. Dostları dəvət et bölməsindən dəvət linkinizi və ya dəvət kodunuzu kopyalayıb paylaşa bilərsiniz. Dostlar qeydiyyatdan keçib qutu açanda siz komissiya qazanırsınız. Hesabım. Qutu açılışı bonuslarınız və komissiyalarınız hesabım bölməsində əks olunur. Burada həmçinin depozit və çıxarma funksiyaları mövcuddur. Balans artırmaq üçün depozit bölməsinə daxil olur, məbləği seçirsiniz və ödənişi tamamlayırsınız. Çıxarış üçün çıxarma bölməsinə keçib təlimatlara əməl edirsiniz. Təsdiqdən sonra vəsait qeyd etdiyiniz hesaba köçürülür. Əgər balans artırılması, çıxarış və ya qutu açılışı zamanı hər hansı problem yaşasanız, müştəri xidmətinə daxil olaraq bizimlə əlaqə saxlaya bilərsiniz. INY Unboxing tətbiqinin əsas funksiyalarından istifadə etmək çox asandır. İzlədiyiniz üçün təşəkkür edirik və sizə bol şans arzulayırıq.